Salam dəyərli izləyicilər, 23 aprel 2024-cü il. Azərbaycanda bütün sosial ödənişlər bu tarixdə veriləcək. Aprelin 25-də bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi nəzərdə tutulub. Manşetas saytı Dövlət Sosial Müdafiə Fonduna istinadən məlumat yayıb. Dəyərli izləyicilər, delimitasiya prosesi başlanıb. Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyası və Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşünün yekunları üzrə əldə edilən razılaşmalara müvafiq olaraq 2024-cü il aprelin 23-də ölkələrin ekspert qrupları Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasındakı sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirməsi prosesinə başlayıb. Manşetazın məlumatına görə bu barədə Baş Nazirin müavini Şahin Mustafayevin xidmətinin media üçün məlumatında deyilir. Azərbaycanda elektron siqaretlər qadağan oluna bilər. Bu barədə Milli Məclisdə deputat Tahir Mirkişili çıxışı zamanı qeyd edib. Ermənistan Daxili İşlər Nazirliyi delimitasiya prosesi çərçivəsində mina təmizləmə işlərinin həyata keçirilməsi üçün Baganis Vaskepar avtomobil yolunu bağlayıb. Bu barədə məlumatı Sputnik Ermənistan yayıb. Məlumatda qeyd olunur ki, vətəndaşlara həmin ərazilərdən kənar durmaqla bağlı xəbərdarlıq edilib. Həmçinin qeyd olunub ki, delimitasiyadan sonra sərhəd xəttinin mühafizəsi sərhəd qoşunlarına təhvil veriləcək. Bu arada xatırladaq ki, aprelin 22-sində Ermənistan ilə Azərbaycan arasında delimitasiya prosesindən əvvəl Tavuş vilayətinin Əskipara kəndində təmizləmə işlərinə başlanılıb. Azərbaycanla Albaniya arasında viza rejimi ləğv edilib. Bununla bağlı Azərbaycan Respublikası hökuməti ilə Albaniya Respublikası Nazirlər Şurası arasında ümumvətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlardan qaldırılması haqqında sazişin təsdiqlənməsi barədə qanun layihəsi parlamentin bugünkü iclasında müzakirəyə çıxarılıb, müzakirələrdən sonra sənəd səsvermeyə çıxarılaraq qəbul edilib. Azərbaycanla Türkiyə arasında iki qat vergi tutma ləğv edilir. Bununla bağlı Milli Məclisdə növbəti bir sənəd qəbul edilib. Dəyərli izləyicilər, hələlik xəbərlərimiz bu qədər. Növbəti buraxılışlarımızı izləmək üçün həm YouTube, həm TikTok kanalımıza abunə olun.